Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün Xırdalanda belə bir 2 mərtəbəli 4 otaqlı həyət evimiz satışa çıxıb. Hal-hazırda evin çöldən görünüşünü çəkirəm, belə bir görünüşü var. 2 mərtəbəlidir, 4 otaqlıdır, kupçalıdır. Burası evimizin həyətidir. Belə bir geniş həyəti var. Həyətində radiola maşını saxlamaq olar, yəni bəlkə 2 dənə maşını saxlamaq olar. Tam təmirli evdir. Qiymətlər münasib. Yerdən də arası 4-5 daş hündürdə tikilir. Evimizin həyətini bir daha çəkim göstərirəm. Daxil oluruq evimizə. Bura evimizin dəhlizidir. Dəhlizdən solda yerləşir evimizin sanitar qovşağı. Sağda yerləşir evimizin mətbəxi. Belə bir geniş mətbəxi var. Qədərincə genişdir, işıqlıdır. Pəncərələrin qabağını gördüyünüz kimi bir maliyyə kəsmir. Bu da evimizin otaqlarından biridir. Deməli, birinci mərtəbədə yerləşir bir otaq, yəni qonaq otağı. Bir də mətbəx. Bir qonaq otağı, bir mətbəx, bir sanitar qovşağı yerləşir birinci mərtəbədə. İndi qalxaq evimizin ikinci mərtəbəsinə tanış edim sizi. Ev kupsalı. Yəni, nəyət qiymətə satılır, kreditlə satılmır. Gördüyünüz kimi tam təmirlidir, yaşayışa hazır vəziyyətdədir. Belə bir türlü eyvanı da var. İkinci mərtəbədə isə yerləşir 3 otaq, 1 sanitar qovşağı. İkinci mərtəbə olan otaqlardan biridir. Kombin radiatı olan yerdə qoyulur. Burada yerləşir 2-ci mərtəbə olan sanitar qovşağımız. Bu 2-ci mərtəbə olan evimizin 2-ci otağıdır. Bayaq dediyim kimi gördüyünüz kimi pəncərənin qabağında heç bir maneə kəsmir. Bir sözlə gözəlim, qiymət də münasibdir. Bu da 2-ci mərtəbə olan 3-cü otağımızdır. Qiyməti evimizin 65 min manatdır. Real müştəriyə endirim olmazaq. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışlarınız varsa, bizimlə əlaqə saxlayın, gələk çəkiliş edək, tez bir zamanda satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, var olun.